Kursu Ələ Əmirliyyəti Mərkusiyyəsində tamaşasında mən Nigar Lopuzunu oynayıram. Mömin, gördüyünüz kimi, Mömin hicablı bir xanımdır, evlatları var, ailəsi var, amma bacısına görə heç nə gözündə deyil, bacısının qisasını almaq üçün bacısının nişanı qaytarıb, yəni obri bacılar kimi də belə ayda həyatda bir ağır, belə camatı ağlı öyrədən bir bacı ki, hamısı sakitləşdirir ki, eləməyin olmaz, günahdır. Amma o anda ki, bacımın nişanı qaytarıb, mən də özümü saxlaya bilmirəm, həmən o insanı mən də vurmuşam, döymüşük və bədbəxt eləmişik. Sonra da görəcək tamaşaçılarımız sonunda nə baş verir. Belə bir xarakterdə. Gülə xanım, biz izləyən tamaşaçılarımızı, ümumiyyətlə, afişa verilişinə nazlı ağzınız edərdiniz. Bütün afişa izləyicilərinə, hamısına ilk növbədə, nəinki bizim teatrı, bütün teatrları dəvət edirəm, gəlsin tamaşaçılarımız, teatrlarımıza baxsınlar. Həmişə afişaları məzmunlu və gözəl bir tamaşalarla dolu olsun. Məhbus anası tamaşasında mən polis Aslan obrazını oynayıram. Yəni bu gənc bir polisdir. Yəni o türmədə çalışsa da, o dustaqların üzərində çalışsa da, amma o 7 qızdan birinə aşiq olan bir gəncdir, bir polisdir. Yəni istəyir ki, o hansı ki gördüyü, bəyəndiyi qız ki var, onu sevsin, onunla ailə qursun. Amma buna baxmayaraq bu qızın da, bu 7 qızın, 6 qızın bacısıdır. Bu ən kiçik bacılarıdır. Buna baxmayalar, bunların da çox belə necə deyərlər, dəymə düşər deyim də, belə anaları var, qoca bir ağ bir çay anaları var. Yəni, biraz haradasa o kənd arvadları kimi, haradasa mənlə biraz düz gəlmir, yəni razı olmur ki, mən onun qızınla ailə qurum. Amma tamaşanın finalında belə gəlib çıxır ki, yəni orada ananın sözü də var. Deyir, mən demişdim ki, yəni öz həyat yoldaşı üçün mən sənə bir oğul yəni tapacağım. Yəni 7 qızdan 7 qızı olub oğul olmayıb. Yəni axırda sonluq belə bitir ki, mən bunun qızınla ailə qururam, yəni evlənirəm. Yəni tamaşa bu gözəl sonluqla yekunlaşır. Çox sağ olun, minnətdarıq.
Yalanı kopardı, senin yalan kopsun. Allah'tan geçme.
qapılarını görürlər. Sən qızanın deyirlər. Gel çıx gedə bilərsən. Hə, hə, hə. Əmən, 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 onlar mənim uşaqlarım deyirlərsə, deməli mən onları doğmamışam. O mən bilmərəm. Əgər mən doğmamışamsa demək, babət də ətliyim. Gel gör. Ben gördüm. Kişi sen geldin. Bak dedim ha.
ama dedim ki işi sen gel hakkında, özünüz hakkında tamaşaçılara kısaca malumat verirdiniz. Oynadığım rol Hacer obrazıdır. Demeli, anamın 7 kızlarından biridir. Ne diyebilirim obraz hakkında? Hayat yoldaşını seven, ailesine sadık kalan hanım obrazıdır. Bu tamaşanın gidişatında da özünü bir özə verir. Her kəlməsinin başında həyat yoldaşının adı Səmətdir. Her kəlməsinin başında Səmət məni boşayacaq, Səmət məni öldürəcək, Səmət məni boşasa mən neyinəyərəm? Bir sözlə ailəsinə sadiq, yoldaşını, ailəsini sevən bir qadın obrazıdır. Ümumiyyətlə tamaşanın təbiəvi əhəmiyyəti nədən ibarət? Tamaşanın təbiəvi əhəmiyyəti elə öyle roldan göründüğü kimi, yani müasir kızların, kadınların, gelinlerin kurduğu hayat yoldaşına sadık, ailesine sadık olmasını gösterir. Evet, daha çok sağ olun, sağ olun. Gel, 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 gel. Bir karış boyuna sen boyuna gel ne yaptın? Sebebi yerindir. Bir şey yok. Nasıl yerine gitsin? Ne de?
tərbəli olub kirişəm. Hay yaşamasın. Allah sağ çox şükür. Görən səməd bilir. Səməd? O dıqqılı kişi hı? Əlindir hı? Niye göre ömür boyu dua edemir ki? Niye? Bak, ekin ekin.